Elhamdülillahi Rabbil Alemin ve sallallahu ve selleme ve barak ala abdihi ve rasulihi Muhammed ve ala alihi ve sahbihi ecma'in emma ba'd. Biz daima kardeşlere, Müslüman kardeşlerimize nasihat ederiz ki Allah'ın güzel adlarını ve uca sifətlərini öyrənsinlər. Vallahi, həqiqi mənada bu dünyada xoşbəxtçilik, səadət, fərəh, qəlbin sevinci, insanın qəlbinin geniş olması insanın Rəbbini tanımasındadır. Allahı tanımaq deyəndə ilk növbədə onun gözəl adlarını öyrənmək və uca sifətlərini bilməklə mümkündür. Lakin çox təəssüflər olsun ki, bir çox müsəlmanlar Allahı tanımır. Onun adlarını bilmir. Gözəl sifətlərindən xəbərsizdir. Bu naqisliyidir. Vallahi, insanın qəlbinin geniş olması, rahatlıq içərisində bu dünyada yaşaması, sevinç, fərəh içində. Yalnız bununla mümkündür. İnsan Rəbbini tanıyır. Və bunun mükafatı, əziz qardaşlar, elə belə deyil. Asan, yüngül mükafat deyil. Peyğəmbər sallallahu aleyhi və alə əlihi və səlləm buyurur, İnnə lilləhi tis'ətən və tis'inə ismən mən əhsahə daxaləl cənnə. Allahın 99 adı var. Kim o adları sayarsa, cənnətə daxil olar. Təsəvvür edin, mükafat cənnətdir. Mükafat cənnətdir. İnsan necə qafil qala bilər bu böyük savabdan, bu böyük mükafatdan? Rəbbi tanıdın, cənnətə gedirsən. Allahı tanıma cənnət aparır. Allahı tanımaq ən gözəl yol adlarını bilmək. Uca, kamil sifətlərini öyrənməklə mümkündür. Allaha, Allaha bu mövzularda olan dərslərə üstünlüyü verin. Əzbərliyin, öyrənin. Peyğəmbər sallallahu aleyhi ve sellem deyəndə ki, tanımaq kim sayarsa, yəni tanıyarsa, əzbərləyərsə, mənasını başa düşərək ibadət edərsə, onun mükafatı cənnətdir. İlk növbədə özümə, sonra hər birinizə nəsihət edirəm ki, Rəbbimizin gözəl adlarını və uca sifətlərini öyrənin. Və sallallahu aleyhi ve sellem və barak alə abdihi və rasulihi Muhammed.